Bugün dünyaya baxışda Suriye paytaxtında döyüşlər intensivləşir. Bolqaristan rəsmiləri İsrail vətəndaşlarını hədəf alan terror aktı barədə əlavə məlumatlar verir. Hindistan zavodunda ölümcül toqquşma. Dünyaya baxışda gündəlik xəbərləri sizə təqdim edirik. Amerikanın səsi Washington. Üsyançılarla hökumət qüvvələri arasında döyüşlər Suriya paytaxtı Dəməşqdə bugün davam edib. Üsyançılar dünən ölkənin müdafiə nazirinin və iki başqa yüksək rütbəli rəsminin həyata son qoyan bomba hücumunun məsuliyyətini öz üzərlərinə götürərək bildiriblər ki, bu prezident Bəşər Əl-Əsəd rejiminin sonunun başlanğıcıdır. Böyük Britaniya Başnaziri David Cameron, BMT Təhlükəsizlik Şurasını Suriyaya qarşı sərt və aydın sanksiyalar qəbul etməyə çağırıb və Cənab Əsədin hakimiyyətdən getməsinin vaxtının yetişdiyini deyib. Təhlükəsizlik Şurasının bugün səs verməyə çıxardığı qətnaməyə Rusiya və Çin veto qoyublar. Bolqaristan rəsmiləri çərşənbə günü İsrail turistlərini daşıyan avtobusu patladan intihası şübhəlisinin video görüntülərini yayımlayıb. Cuma akşam Bolqaristanın Daxili İşlər Naziri Svetan Svetanovun bildirdiyinə görə, şort giyərək bel çantası götürmüş intihacı olduğundan şübhələnilən şəxs başqa turistlərdən seçilmir. Svetanov kimliyi müəyyən edilməmiş şəxsin ABŞ-ın Michigan ştatına məxsus saxta sözcülük vəsiqəsi daşıdığını bildirib. Təhqiqatçılar şübhəlinin barmaq izlərini götürüblər və hazırda cəsədin qalıqlarından DNK testi götürülür. Qaradənizin Burqaz şəhərində törədilmiş partlayış nəticəsində 5 nəfər İsrail vətəndaşı, 1 nəfər yerli sürücü olmaqla 6 nəfər həlak olub. Partlayış nəticəsində 2 nəfər ağır yaralanıb. ABŞ hökumətinin hesabatında deyilir ki, bir sıra xarici tələbələr ABŞ-da terror məlumat bazasında qeydiyyatdan keçmədən uçuş təlimləri alıblar. Hesabatda vurulana ki, uçuş məktəbləri hələ də bilmədən terrorçulara təlim vermiş ola bilərlər. 2001-ci il 11 sentyabrda sərnişin təyyarələrini Pentagon və Dünya Ticarət Mərkəzinə çırpan bəzi Al-Qaida üzvləri Amerikada təlim almışdılar. Sentyabrın 11-dən sonra hökumət bütün xarici uçuş tələbələrinin cinayət tarixçəsini tələb edən qaydalara təsis edib. Birləşmiş Ştatlar Kənd Təsərrüfat Naziri Tom Vilsack əlavə 8 ştatda 39-dan çox qraflığı federal fəlakət zonası elan edib. Birləşmiş Ştatlar 1956-cı ildən bəri ən pis quraqlıqla üzləşir. Çərşənbə günü verilən bəyanat fermer və rançerlərə itkilərini kompensasiya etmək üçün hökumətdən aşağı faizlə borc almağa imkan verir. Cüzi yağış və quraqlıq kontinental ABŞ ərazisinin 61%-ni əhatə edir. Rəsmilər deyirlər ki, 2012-ci il məhsul ili üçün 29 ştatda 1300 qraflıq fəlakət zonaları elan edilib. Rəsmilər deyirlər ki, qarğıdalı məhsulunun 38, soya məhsulunun isə 30% yararsız kateqoriyasına daxil edilib. Qarğıdalı və soy olubyalarının qiymətləri kəskin bahalaşıb. Paris deyir ki, Hindistanın ən iri maşın qayırma zavodu Maruti Suzuki də fəhlələrlə menecment arasındakı toqquşmada azı bir adam ölmüş, onlarla adam xəsarət almışdır. Zavod fəhlələr menecerlərə hücum etdikdən və firma mülkiyyətini yandırdıqdan sonra istehsalatı dayandırmağa məcbur olub. Əməkçilərin Həmkarlar İttifaqında bir işçinin cəzalandırılmasına etiraz etməsindən sonra baş verən toqquşma nəticəsində yaralanmış menecerlər və idarəçilər hospital aparılıblar. Həmin zavod ötən il tətillər üzündən böyük istehsalat itkiləri ilə üzləşmişdi. Günün mühüm xəbər və reportajlarını, habelə bloqlarımızı Amerikanın Səsinin web saytında izləməyi unutmayın. Ünvanımız www.amerikanansesi.org-dur. Vaşinqtondan Amerikanın Səsinin televiziya studiyasından mən Əsgər Möhsümoğlu sizinlə xudahafizləşirəm. Sağ olun.